Gəncə Daşkəsən Regional Gənclər və İdman və Təhsil İdarəsinin təşkilatçılığı ilə mini futbol üzrə Gəncə şəhər çempionatı reallaşıb. Gənclər və İdman Nazirliyinin yaradılmasının 30 illiyi münasibəti ilə məktəblərin fiziki tərbiyə müəllimləri arasında keçirilən yarışda 4 komanda, Kəpəz, Nizami, Yüksəliş və Zirvə komandaları mübarizə aparıb. Birinciliyin finalında Nizami kollektivi Yüksəlişə qalib gələrək çempion adını qazanıb. Zirvə isə 3-cü yeri tutub. Qalib və mükafatçılar diplom və kuboklarla təltif ediliblər.